Qazaxın aşağı Salahlı kəndində isə web tişik olan 40 kvadrat metrdə mağaza, 20 kvadrat metrdə hamam otağı və 40 kvadrat metr yardımçı tikili yanıb, alov yanğına mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə nəticəsində həmin ünvanda təmir işləri görən 1971-ci il təvəllüdlü Mustafayev müxtəlif yanıq xəsarətləri alıb. Daha bir nəfər 2007-ci il təvəllüdlü Hacıyev isə ayağından kəsici dəmir parçasının batması nəticəsində xəsarət alıb. Hər ikisi xəstəxanaya aparılıb.